and the dedication of this building to the U.S. Azerbaijani partnership. Sentyabrın 28-də ABŞ-ın Azərbaycandakı səfiri Richard Morningstar Azərbaycan Dillər Universitetində yerləşən Amerika mərkəzində keçirilən Amerikan Tanyaq mühazirələr silsiləsinin açılışında iştirak edib. But we'd also love to be able to ask you some questions. Tədbirə səfirin həyat yoldaşı Faith Morningstar da qatılıb. I want to emphasize how happy both Faith and I are to be here. Amerika mərkəzində olmaqdan məmnun olduğunu deyən Richard Morningstar bildirib ki, Amerika mərkəzi Amerika mədəniyyətini, ingilis dilini öyrənmək istəyənlər üçün əla bir məkandır. Richard Morningstar ABŞ-Azərbaycan münasibətləri, Amerikadakı siyasi idarə etmə, mədəniyyət haqqında tələbələrin suallarına cavab verib. Müzakirəyə Lənkəran və Xaçmazda yerləşən Amerika mərkəzinin tələbələri də qoşulublar.